İşğaldan azad edilmiş ərazilərdə Ermənistan ordusunun atıb qaçdığı odlu silah-sursatın aşkar edilməsi istiqamətində tədbirlər davam etdirilir. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan məlumat verilib. Bildirilib ki, Tərtər rayon polis şöbəsi əməkdaşları rayonun Suqovuşan kəndi ərazisində xidmətdə olarkən həmin ərazidən bir ədəd 60 mm-lik mina atan silahı, həmin silaha məxsus 72 ədəd mərmi, 5 ədəd 30 mm-lik AGS-17 qumbaratan silahı, dolu sandığı və sursatı ilə birgə 2 ədəd 12,7 mm-lik PKT, 1 ədəd PK pulemyotu hava hücumundan müdafiə üçün atışa hazır vəziyyətdə, İqla raket kompleksi, 1 ədəd MUXA markalı RPG-18 qumbaratan, 3 ədəd tank əleyhinə RPG-7 mərmisi, 1 ədəd sniper tüfəngi, 2 qutu 12,7 mm-lik patronlar, 1 ədəd əl radio stansiyası və qidalandırıcı aşkar edilərək adiyyatı üzrə təhvil verilib.